Hər vaxtınız xeyir olsun. Bugün Butterfly Guarddan bir neçə keçid növü, yəni passing göstərəcəm. Deməli, birinci nədir? Mən rəqibin ayaqlarımla birləşdirirəm bu şəkildə və yana tərəf aparıram və yıxılıram bura. Və buradan əlimi atıram belinə və gəlirəm bura. Və yaxud da bu şəkildə ayaqlarını bu tərəfə etdikdən sonra buradan neydən? Əlimi atıram bunun belinə və bu ayağımı gətirirəm bura və yana tərəf keçirəm. Sonraki qard keçidi necə olur? Deməli, mən qard keçmək istədiyim zaman bir anlıq gecikirəm. Rəqibim əlini atır mənim belimə və mən də buradan əlimi atıram bu tərəfinə. Rəqibin ayağını tuturam belə, başım gəlir bu tərəfə. Bu ayağımı dalayıram. Növbəti qard keçidi, Butterfly Guardın növbəti keçidi necə olacaq? Deməli, mən iki əllərimi salıram rəqibin belinə doğru və başımı salıram onun qarnına tərəf. Gəlirəm üzərinə doğru. Rəqib mənim belimdən tutur və mən buradan nə edirəm? Bir ayağımı atıram və onun digər ayağını bağlayıram bu şəkildə. Sonra rəqibini qalxır mənim üstümə. Üstümə qalxdıqda mən bu ayağımı qaldırıram. Əsas dirsəyimi açmadan bunu arxaya doğru alıram.